Taxtadan hazırlanan və xalça üzərində toxunan Azərbaycan bayrağı, xarı bülbül, dəmir yumruq, xəritəmiz və möhtəşəm Şuşa maketi. Görüntülər bugün təşkil olunan Atma, Yarat, Sat sərgisindəndir. 44 günlük müharibədə düşmənə qan udduran oğullarımız indi də ekoloji terora qarşı mübarizə aparırlar. Tullantıları sənət əsərinə çevirərək atmayıb, yaradıb, bugünkü sərgidə satışa çıxarıblar. Tullantıları maksimum dərəcədə yeni nəfəs vermək lazımdır onlara ki, ətraf mühitə atılmasın və yenidən istifadə olunsun. Heç deyə bilərsiniz ki, belə bir xalça tullantıdan hazırlanıb. Sözsüz ki, hiss olunmur. Nümayiş olunan bir sənəd əsəri deyə götürürük. Çox xoşumuza gəldi. Heç 30 yaşı belə olmayan bu oğullar Füzuli və Xocavənd istiqamətində döyüşərək yaralanıblar. İndi isə Sosial Xidmətlər Agentliyinin Peşə Rehabilitasiya Mərkəzində hərəsi bir sənətin sirlərini öyrənməyə çalışır. Müharibədən qayıtdıqdan sonra öyrənmişsiniz toxuma? Bəli. Müharibədən qayıtdıqdan sonra kompüter kursuna yazılmışdım romanda. Ondan sonra bütün sinifləri gəzirdim də. Ondan sonra xalçaya marağım uyandı orada. 2 ayda elədiklərim bu işlərdir, 2 ayda öyrənmişəm. Hələ 6 aylıqdır kurs. Neçə aydır ki öyrənirsiniz? Hərdəsə 1 ay olar. 1 ay olar. Bəli. Maraq var? Maraq var, əlbəttə ki maraq var. Əl işləri ilə diqqət çəkən qazimiz Mahnigar Hacızadə bundan sonraki fəaliyyətini isə Azərxalça Açıq Səhmdar Cəmiyyətində davam etdirəcək. İstehsalat şəraitində xanımların yanında onlarla çiyin-çiyinə bəlkə də gələcəyin onların rəhbər bir işçisi kimi qazimiz olacaq. Qazimiz, həmin bu qazimiz olacaq. Deyərdim ki, bu bir sensasiya olacaq ki, kütləvi istehsalçılar içərisində kişi əlləri də ilmələrlə xarüqə yaradacaq. Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri müavini Faiq Ağayev deyir ki, bu cür tədbirlər bölgəmizdə də reallaşdırılacaq. Qurum rəsmisi hazırda peşə rehabilitasiya mərkəzlərində kurs keçən qazilərin sayını da açıqlayıb. Ümumilikdə post-müharibə dövründə 40 vətən müharibəsi əlili həmin mərkəzdə rehabilitasiya kurslarına cəlb olunmuş, peşələrə yiyələnmişdir ki, eyni zamanda da hazırda ondan çox müharibə əlli həmin mərkəzdə kurslarda iştirak edir. Qeyd edək ki, Atma, Yarat, Sat adlı sərgidə qazilərimiz ilə yanaşı əlilliyi olan digər şəxslər də iştirak edərək öz əl işlərini satışa çıxarıblar. Ülkər Qasımqızı, Təbriz Şıxbabayev, Xəzər Xəbər.